Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Regionline efirdədir, hər birinizi xoş gördük. Bugün də çox maraqlı bir mövzunun müzakirəsi ilə sizin qarşınızdayıq. Nədən danışacağıq və əvvəlcə onu deyim ki, əmin olun ki, bizə ayırdığınız vaxt ərzində peşman olmayacaqsınız. Çünki bugünkü mövzumuz digər mövzularımızdan fərqlənir. Mövzumuza keçid alaq. Bugün biz Azərbaycan arxeologiyasından söhbət açacağıq. Azərbaycanda aparılan arxeoloji qazıntılardan söhbət açacağıq. Hansı işlər görülür? Hansı işlər görülüb və bundan sonra nələr olunacaqdır? Bax, bu sahədə ekspertlərimiz, dəyərli ekspertlərimiz cavablandıracaqlar suallarımızı. Bugünkü qonaqlarımız kimlərdir? Keçid alaq qonaqlarımızla hər birinizi tanış eləməyə. Ceyhun Məmmədov, tarixçi. Kübra Əliyeva, sənətşünaslıq üzrə elmlər doktor, professor, Qafqaz Albaniyasının memarlıq və incəsənət şöbəsinin müdiri. Sevda Qasımova, filologiya üzrə fəlsəfə doktoru. Və Fariz Xəlilli, tarix üzrə fəlsəfə doktoru, Ağsu arxeoloji ekspedisiyasının rəis müavini. Xoş gəlmişsiniz. Sağ olun. Hər birinizi xoş gördük. Dəyərli auditoriyamız siz də xoş gördük və tələbələri burada görən və bir də ki, Şəmkir şəhərindən təşrif buyuran ziyalılar burada iştirak edirlər. Və həm də arxeoloji qrupun üzvləri də bugün burada, həmin ekspedisiya qrupun üzvləri də buradadılar. Hər biriniz xoş gəlmişsiniz. Keçid alaq suallarımıza. İlk sualımı sizə ünvanlayacağım. Fariz müəllim, ümumiyyətcə günümüzdə arxeologiya elminin əhəmiyyəti nədən ibarətdir? Bu elmin üzərinə hansı vəzifələr düşür? Belə bir sualla başlayaq. Arxeologiya qədim tarixi, maddi mədəniyyət abidələri əsasında yəni, öyrənən elmdir. Və Azərbaycanda arxeologiyanın tarixi təxminən 150 ildən çoxdur. Müxtəlif ölkələrin arxeologları, tarixçiləri, o zaman hətta səyyahlar belə burada arxeoloji tədqiqatlara qoşulublar və bəzi maddi mədəniyyət nümunələri aşkar olunduqdan sonra dünyanın müxtəlif yerlərinə, müxtəlif muzeylərə aparılıb, Avropada, Rusiyada, Gürcüstanda, yəni bu bizim arxeoloji abidələr orada qorunurlar. Bugün Azərbaycan arxeologiyasının qarşısında duran əsas ən ümumi vəzifələrdən birisi şəhər mədəniyyətimizi öyrənməkdir. Və Azərbaycanın bir çox yerlərində şəhər mədəniyyətini öyrənmək üçün arxeoloji tədqiqatlar aparılır. Mən bunların içərisində Qəbələ, Şəmkir, Ağsu, Şamaxı, yəni abidələrində aparılan, şəhərlərində aparılan tədqiqatları yəni, demək istəyirəm. Eləcə də daha qədim dövrə aid yaşayış yerlərimizi, düzdür, qəbr abidələrində də tədqiqatlar aparılır, amma əsas, yəni bugün Azərbaycan arxeologiyasının qarşısında duran məsələlərdən birisi şəhərlərimizi öyrənməkdir. Düzdür, əvvəllər də öyrənilib, Sovet dövründə də Azərbaycanın Beyləqan kimi, Gəncə kimi, Şavran kimi şəhərləri öyrənilib. Amma bəzi, belə deyək, nələrsə gizlədilibdir. Çünki biz həmin dövrdə araşdırılan vaxt nələrsə tarixinin dəyişdirilin də şahidi olmuşuq. Bax, bu məqamlara toxunacaq. Mən bir şey əlavə edirəm. Buyurun, buyurun, əlavələriniz deyilir. Nədənsə, yəni, Rus alimləri heç vaxt bununla barışmaq istəmirdilər ki, Sakaların, Skifləri, Akinak deyilən onların silahları vardı, Azərbaycan ərazisində tapılır. Bunlar heç yerə barışa bilmirdilər. Heç həmişə... İndi barışıblar, onun üstündən keçirdilər. Sübut elədiyi onu. Bəli, indi görünür ki, məcburdular ki, barışın. Bugün Azərbaycanda, həmin cavabınızdan, əlavələrinizdən çıxış edək, bugün Azərbaycanda aparılan arxeoloji qazıntılar dünyanın diqqətini nələrlə, daha çox nələrlə cəlb elədi özünə? Təbii ki. Nələri şahid olduq? Mən sizə deyim, bugünə qədər Azərbaycanın, deməli, Azərbaycan ərazisində aparılan arxeoloji qazıntılar, Azərbaycanın, deməli, belə deyək, şərq, və yaxud da ki, belə deyirlər, Rusiyanın tərkibində olan ölkələrin biri kimi öyrənilirdi. Və təbii ki, ensiklopediyalarda bizə çox az yer verilirdi. Məsələn, tutalım ki, qısa ensiklopediya və yaxud da geniş ensiklopediyalarda tutalım ki, bizim qonşularımıza, Qafqazda yaşayan qonşularımızın incəsənətinə, tarixinə, mədəniyyətinə daha çox yer verilirdi. Nə qədər ki, Azərbaycana verilirdi. Halbuki, bu ərazidə, Qafqaz ərazisində arxeoloji qazıntılardan çıxan əşyaların, yəni maddi mədəniyyət abidələrinin əksəriyyəti Azərbaycanlılara aiddir. Yəni burada yaşayan xalqlara aiddir. Yəni bunu biz artıq son dövrdə sübut eləmişik. İndi son dövrdəki arxeoloji qazıntılar təbii ki bunu sübuta yetirir. Ceyhun müəllim, sizlə davam edək. Ümumiyyətcə Azərbaycanın tarixinə, mədəniyyətinə, yəni xalqımızın
həyatına bu arxeoloji qazıntılar, arxeoloji elmi nələri bəxş edir? Tarixi ilə bir qədər bağlı danışaq. Azərbaycanda arxeoloji qazıntıların, Azərbaycan ərazisində arxeoloji qazıntılara hələ 1896-da başlanıb. O zaman fransız arxeologu Jacques de Morgan Cənubi Azərbaycanda Urmiya gölü sahillərində İran, o vaxtki İran dövlətinin deməli təklifi ilə orada qazıntılar başlayıb və o zaman məhz o zaman Manna dövlətinə aid olan Həsənli təpəsi, Həsənli təpə, sonra Ziviyə təpələri və s. digər məşhur deməli arxeoloji mədəniyyətlər aşkar olundu. Məhz Azərbaycan, düzdür, Jacques de Morgan Azərbaycanı olmasa da onun tapdıqlı abidələr məhz Azərbaycan tarixinə aid idi. Onun bir səsi Fransaya aparıldı, bir səsi isə Tehran muzeyini saxlandırdı. Yəni Azərbaycan arxeologiyanın yaranma tarixini elə 1896-cı ilə başlamaq olar. Sonra da 1908-ci ilə yenə Azərbaycanın şimalında Rus arxeologları müəyyən qazıntılar apardılar. Onların bir səsi deməli Rusiya şəhərlərinə aparıldı. Amma Azərbaycan özünün sırf milli arxeologiyasının yaranması 1920-ci ilə təsadüf edir. O dövrdə Azərbaycan Sovet hökumətinin qurulduqdan sonra Azərbaycan İnqilab Komitəsinin sədri Nərimanovun ilk fərmanlarından biri Azərbaycanı öyrənən tədqiq və tətbiq cəmiyyətinin yaradılması oldu. Sonradan bu 22-ci ildə Azərbaycan arxeologiya cəmiyyətinə çevrildi və Azərbaycanın 20-ci illərdə ən böyük arxeoloji nailiyyəti Xocalı Gədəbəy mədəniyyətinin əldə olunması oldu. Məhz o zaman 27-ci ildə Xocalı kurqanları deməli qazıntı aparıldı. Oradan Assuriya dövrünə aid olan müxtəlif əşyalar, yerli mədəniyyət olan əşyalar aşkara çıxarıldı. Ümumiyyətlə Azərbaycanda arxeologiya elmini təxminən 27-ci ildən iki dövrə bölmüyorlar. Biri 20-ci illərə, biri 40-60-cı illərə. Yəni, Azərbaycanda arxeologiya elminin ən çox inkişaf edir dövrlər bunlardır. Azərbaycanda arxeologiya elminin ikinci inkişaf dövrü başladı 48-ci ildən. Bu da nə əlaqədir? 47-ci ildə Mingəçevir ərazisində Mingəçevir su anbarı üçün böyük bir, ruslar demiş, katlavan qazıldı. Və o katlavan qazılan zaman, o anbar üçün yer qazılan zaman, su anbarı üçün, orada böyük arxeoloji materiallar aşkar edildi. Hətta o katlavanın tikilməsi bir müddət dayandırıldı, onlar tətbiq olunana qədər. Çünki həmin materiallar hamısı sonradan Mingəçevir gölünün altında qaldı. Məhz Mingəçevir ərazisindən 1948-ci ildə ilk dəfə olaraq Alban dilində yazılmış bir sətir yazı əldə edildi. İndi müəllim məni daha yaxşı bilər. Yəni Şamdağın üzərində bir sətir Alban yazısı aşkar edildi. Mən əlavə edə bilərəm. Morgan qardaşları eyni zamanda Azərbaycanda da tədqiqat apardılar. Lerik rayonunun yəni yüksək bir hissəsi var, dağlıq hissəsi və o dağlıq hissədə Qosmalyan rayonu yaz. Orada deməli onlar arxeoloji qazıntılar apardılar. Xeyli miqdarda oradan arxeoloji qazıntıdan çıxan əşyaları, o cümlədən keramikanı da onları Fransaya apardılar. İkincisinə qalan yerdə mən demək istəyirəm ki, yəni ilk burada arxeoloji qazıntı aparanların əksəriyyəti xaricilər idi, almanlar idi və o almanlardan biri də Schmerling idi. O Schmerling bilirsiniz ki, yəni rəssam idi, çox gözəl onun deməli o Cəlil Məmmədquluzadənin jurnalında da iştirak edirdi. Eyni zamanda o arxeoloji qazıntılar aparıb və arxeoloji qazıntıdan çıxanların hamısını Almaniyaya göndərib. Məsələ burasında. Aydındır, davam edəcək. Sevda xanım, mənim üçün maraqlı olub, məlum məsələdir, tapılan hər hansı bir fincan qırığı deyək, neçə min illik tarixin üzünü aça bilər. Məsələn, adlar qoyulur da, belə tutalım, bayaq da gedərdik, Leyla Təpə, Göy Təpə, bax, bu adlar qoyulur. Nəyə əsasən bunlar reallaşır? Əlavələriniz varsa buyurun, amma bu sualı cavablandırın. Deməli, adlar, siz doğru buyurdunuz. Mən arxeoloq deyiləm, filologam və toponimika ilə məşğul olmuşam. Əslində, həm arxeologiya, həm toponimika bir xalqın tarixi barədə informasiya verir. Bəzən bu informasiyalar bir-birini tamamlayır. Məsələn, İsmaili rayonunda Fit qalası var. Şəhər dövlət olub, şəhər. Şəhərdə onun adı haqqında, adının etimologiyası haqqında mübahisəli fikirlər var. Hətta Pagirevin lüğətində fite variantına rast gəlinir. Biz cüman eləyirik ki, bu ad abdal sözünün özüdür. Yəni, necə dəyişilə bilər? Eftal, abdal sözü Eftal dövlətinin adından götürülüb, Orta Asiyada olan Türk dövlətlərindən biridir. Yəni, dildə belə bir şey var. Eftal, fital səs düşümü ilə, fitel, lısı da, çünki qapalı hecadan açıq hecaya doğru inkişaf var, lısı da düşərsə, fit sözü yaranır ortalıqda. Yəni, bu şəhər İsmaili rayonunun özündə şəhər
şəhərlərin qalıqları var, Cavanşir qalası var, onun qalıqları var, Girdiman dövləti, Girdiman şəhərinin qalıqları var. Bu barədə Qafar Cəbiyevin əsəri var, geniş şəkildə orada şərhlər var. Və başqa tarixi abidələr var. İsmaili rayonu özü insan məskənlərinin qədim tarixini sübut edən faktlarla zəngindir. Amma arxeoloji qazıntılar çox az şəkildə aparılır İsmaili rayonunda. Biz dünən... Niyə belədir bu? Yəni, bəlkə o bilsin nəzərdə tutulub gələcəkdir? Bəlkə nəzərdə tutulub, əminəm ki, nəzərdə tutulub. Biz İsmaili Dövlət Humanitar Texnologiya Kolleci olaraq İsmaili rayon icra hakimiyyəti ilə bircə bir elmi konferans keçirdik. İsmailinin 85 illiyi tamam olur bu il. Həmin 85 illiyə həsr olunmuş İsmaili araşdırmaları elmi konferansı idi. Kübra xanım Fariz müəllim də iştirak edirdi və orada da o elmi tədqiqatlar qoyuldu. Konferansın yekunu olaraq belə təkliflər irəli çıxdı ki, niyə elmi mərkəz olan paytaxtda yalnız elmi tədqiqatlar aparılır? Elmi tədqiqatlar əslində Azərbaycanın bütün bölgələrində aparılmalıdır. Azərbaycan tarixi yalnız paytaxtdan çıxmır. Bölgələrdə olan tədqiqatlar daha zəngin material verə bilər, xüsusən məsələn, arxeoloji tədqiqatlar aparılır. Hansı bölgələrdə hal-hazırda? Aksu bildik, yəni orada hal-hazırda da çalışırsınız. Digər hansı bölgələrdə arxeoloji qazıntılar aparılır? Bir qədər bundan danışaq. Deməli, mən Ceyhun müəllimin sözünə qüvvət və qədər demək istəyirəm. Azərbaycanda düzdür, arxeologiyanın özünün inkişaf mərhələləri olub, amma elə ən yaxşı inkişaf mərhələlərindən birisi deyilə bu 2000-ci illərdə olub. Yəni, haradasa 40-dan çox ekspedisiya, 40-dan çox ekspedisiya Azərbaycanın müxtəlif abidələrində arxeoloji tədqiqatlar aparıblar. Və biz tək başına aparmamışıq bunları. Müxtəlif ölkələrdən, məsələn, deyək ki, Almaniyadan, Yaponiyadan, Koreyadan, Amerika Birləşmiş Ştatlarından olan arxeologlar da bura gəliblər. İtaliyadan, məsələn, biz İtalyan arxeologlarından bir yerdə işləmişik. Və bunlar da Azərbaycanın müxtəlif, məsələn, Naxçıvan ərazisindəki abidələrdir, Ofsuvar təpəsi olsun, sonra, deməli, Şəmkir rayon ərazisində Qaracəmirli abidəsidir, daha sonra Şəmkir qalasının özüdür. Göytəpə abidəsində Tovuz rayon ərazisində orada tədqiqatlar davam edir. Hətta cənab prezident... Orada hələ davam edir. Bəli, bəli, əlbəttə bu yaxınlarda Yaponiyada onların sərgisi oldu. Yəni, arxeolog Fərhad Quliyevin rəhbəri ilə tədqiqatlar aparılır orada. Yapon alimləri də orada iştirak edirlər. Yəni, demək istədim odur ki, cənab prezident də bu yaxınlarda oranı ziyarət eləmişdi. Ondan sonra Qəbələni ziyarət elədi. Qəbələdəki arxeoloji kompleksinə tanış oldu. Və bu tədqiqatlar, Şabranda məsələn, tədqiqatlar artıq yeni, yəni bir-iki ildir ki, yenidən, yəni... Başlanıb, əvvəllər davam eləmirdi, əvvəllər yox idi, orada başlayıb. Yəni, Gəncəni nəzərə tuturlar, Gəncə qalası artıq, çünki Gəncə böyük bir şəhərdir, amma Gəncənin içərisində gedəndə tarixi bir abidəni görmək mümkün deyil orada. Yəni ki, orada lazımdır, belə düşünsün lazımdır. Böyük bir şəhərdir, nizami orada yaşayıb, bəli, bəli, məhsəti Gəncəvi orada yaşayıb. Yəni, bu insanların yaşadığı yeri görmək lazımdır. Nəzərə tutulub bu farzlanırlar? Əlbəttə, yaxınlarda orada arxeologlar olublar. Yəni, inanıram ki, orada da tədqiqatlar başlayacaq. İsmaili rayon ərazisində gəlmiş olsa, məsələn, xanım qeyd elədi, orada Cavanşir qalasıdır, Azərbaycanın tanınmış Qafqaz Albaniyasının, yaralı yerlərimizdən də birisidir, Qafqaz Albaniyasının o şəhər mədəniyyətini, qala mədəniyyətini görmək üçün ən yaxşı abilərimizdən birisidir. Məsələn, orada tədqiqatların getməsində, Qız qalası var orada. Gedir orada tədqiqatlar? Yəni, yox, getmir. Yəni ki, Cavanşir qalası tədqiqat getmir. Yəni, indi qədər də getməyib. Yəni, inanırıq ki, gələcəkdə bu məsələyə diqqət yetiriləcək. Gəldiyim, məsələn, mənim özümün iştirak edəyim Axsu abidəsində, biz orada Axsu arxeoloji ekspedisiyası olaraq 4 abidələ tədqiqat aparmışıq. Bunların Nərgizava antik dövr abidəsidir, orada Qafqaz Albaniyasının maddi mədəniyyəti və xüsusən də Tunc bədii məmulatı ilə əlaqədar Milli Azərbaycan tarixin üzərində də onlar qorunurlar. Biz materiallar aşkar eləmişik. Axsu qalası təxminən 80 il Şimal Azərbaycan ərazisində mərkəz şəhər olub, baş şəhər olub. Yəni, ora tədqiqatlar aparmışıq. Hektar yarım ərazi öyrənilib və oradan Cümə məscidi, buzxana, hamam kompleks aşkar olunub və mən Orta Əsr Axsu şəhərinin bir fərqini də qeyd eləmək istəyirəm. Orada konservasiya və bərpa işləri aparılıb, qazıntı sahələrinin üzəri örtülüb. Ən yaralı yerlərimizdən birisidir ki, biz qazırıq, sonra isə onu itiririk.
Yani insanlara göstərə bilmirik, nümayiş elətdirə bilmirik. Niyə farz edirəm bizə mane olaraq? Niyə onlar bizə mane olan əsas məsələ nədir? Biz bu yəni abidələri öyrənərkən ona kompleks yanaşmırıq. Yəni arxeoloqların ən böyük arxeoloqlar deyir ki, biz qazdıq. Yəni öyrəndik. Bizim işimiz bura qədərdi. Onunla Mədəniyyət və Turizm Nazirliyi məşğul olmalıdır. Mədəniyyət və Turizm Nazirliyi yəni əlaqəli işləməlidir. Yəni tək mən tapdım, getdim, bununla iş bitmir. O şəkildə olmaması lazımdır. Aydındır. Məsələn, mən qeyd etmək istəyirəm, Beyləqan abidəsi 3 il Moskva alimləri qazıblar oranı. Yesterin başçılığı ilə qazıblar. Ən gözəl Azərbaycan tarixində şəhər mədəniyyətini öyrənmək üçün ən yaxşı abidələrdən. Bu indi Beyləqan, bu indi də Beyləqan, məsələn, Beyləqanda həmin ərazi bir otluq sahədir. Yəni heç nə görmək mümkün deyil. Turistlərin axınını o tərəfə istiqamət gücləndirmək lazımdır. Bəli, arxeoloji lazımdır. Arxeoloji turizmi inkişaf etdirmək. Aydındır. Davam edəcəyik. Kübra xanım, sizlə davam edək. Qafqaz Albaniyası Memarlıq və İncəsənət Şöbəsinin müdürüsüz. Bax, bu şöbənin yaranmasından bir qədər danışaq. Niyə məhz bax, bu qədər bunun üzərində duruldu? Bəlkə bir qədər unutkanlıq əmələ gəlmişdi bizdə Albaniya üçün. Bəli, bilirsiniz ki, Sovet vaxtında bu mümkün deyil idi. Düzdür, Qafqaz Albaniyası adı ilə bəzi tədqiqatlar var, yəni istər sənəşünası sahəsində, istərsə də ümumiyyətlə arxeologiya sahəsində Qoşqarlının kitabı var, sonra bizdə Rızayevin kitabları var, yəni bəzi ilk adımlar vardı. Lakin Sovet hökumətinin yıxılmasından sonraki biz müstəqilliyimizi əldə elədik, yenidən deməli arxeoloji qazıntıların aparılması və bu abidələrin yenidən deməli onların çəkilişinə getmək, onları konservasiya eləmək vaxtı çoxdan çatıb və ona görə də bu qərara gəldilər ki, çünki bugün bizim qonşularımız çox ciddi məşğul olurlar Qafqaz Albaniyası ilə. Onlar tez-tez çox gözəl kitablar buraxırlar, yüksək poliqrafik yəni xüsusiyyətlərə malik, ingilis dilində, başqa dillərdə biz təbii ki, həmişə gec qalırıq, türklər demişkən və mən inanıram ki, bu bizim də gec də olsa, hər halda bu ciddi bir tədqiqatlar olacaq. Yeni arxeoloji qazıntılardan çıxan materiallar təbii ki, daha da möhkəmləndirəcək bunu. Çünki arxeoloji qazıntısız deyilən sözlərin heç vaxt əsası olmur. Nəyəsə bir istinad eləmək lazımdır ki, bəlkə həqiqətən heç biz Qafqaz Albaniyasında yaşamaq. Lakin göstərim ki, doğrudan da bizim. Bəli, bəzi faktlar göstərir ki, yəni Azərbaycan ərazisində xristiyan abidələrinin geniş yayılması və iki cürə deməli burada xristiyan abidələrinin olması onu sübuta yetirir ki, yəni bu kümbəzli xaçlıdır, bir də bazilika xarakterlidir. Göstərir ki, bu ərazidə o qədər həddən artıq xristiyan abidələri tikilib və o zaman tikilib ki, o zaman nə Bizans qəbul eləməmişdi, nə də Roma qəbul eləməmişdi. Çünki hətta o zamanlar Romada xristiyanlığı qəbul eləyənlər Neronun vaxtında da bilinir ki, onları şirlərin ağzına atırdılar və o zaman Azərbaycanda mövcuddur. Azərbaycanda mövcuddur. Bunu Şəki rayonunda olan Kiş deməli kəndindəki abidə də sübuta yetirir və orada bu abidənin isə vaxtı ilə ay məbədi olması onu göstərir ki, bildiyiniz kimi Azərbaycan qədim bir ölkə idi və qədim dövrdən zərdüşçülük deməli burada yayılmışdı və hətta İngilis alimi Mary Boyce-un fikrinə görə daş dövründən gələn bir dünya görüşü idi və bunun da əsasında göy cisimləri dururdu. Ayrı-ayrı planetlərə aid olan məbədlər ki və eyni zamanda qədim Yunan alimləri Zərdüştü bir göydə olan ulduzları sayan, öyrənən bir alim kimi təqdim edirlər. Və Zərdüşt adında onlar qoyublar. Və deməli, bugün həmən o Kiş məbədinin ay məbədi üzərində olması bu daha sübut edir ki, orada bir qəbirlər də var və o qəbirlərdə Alban dövrünə aid deməli, insan kişi skeletləri var. Bu onu bir başa sübut edir ki, burada yaşayan, yəni bunu arxeoloqlar, antropoloqlar sübut edirlər ki, yerli xalqdır bu burada yaşayan. Boyun 2 metrə yaxındır, 1.82 metrə yaxındır və ay məbədinin də üstündə tikilir. Eyni zamanda Herodotun
tarixi bilirsiniz ki, ona deməli tarixin atası deyirlər. Herodotun da bunu isbat etməsi ki, deməli Deyokun vaxtında tikilən sarayların rəngləri, yəni 7 hissədən ibarət olan sarayların rəngləri eyni ilə həmin planetlərin rəngində idi və həmin o deməli qala divarlarının 7 hissəsi, bir hissəsi də qızıldan deməli o da günəşə aid olan hissə olduğu üçün qızıl rəngində idi və bütün bunlar sübuta yetirir ki, Azərbaycan ərazisində çox qədim dövrlərdə, yəni çoxlu dini dünya görüşü olmuş, şamanlıq olmuş, totemizm olmuş, və eyni zamanda şəhər mühitində göy cisimlərini öyrənmək, yəni alimlər olmuş ki, onlardan biri də Zərdüşt olubdu və həmin məbədləri də Strabon deyir ki, Azərbaycanın şimal hissəsində çoxlu məbədlər var və bu məbədlərin içərisində çoxlu insanlar burd qurban kəsmə mərasimi olur və insanlar bura gəlir. Deməli, belə bir yəni tədqiqatçıların fikrinə görə məbədlər həmişə bir-birinin üstündə tikilirmiş. Yəni, onu məhv eləmirmişlər, onu sadəcə istiqamətini dəyişirmişlər. Necə ki, Həmədan şəhərində o zaman 7 ulduzun məbədi var idi, o məbədlərin sonralar eradan əvvəl 5-ci əsrdə Astiakın vaxtında ki, o öz qızını Mandananı Farslara yeni gəlmiş Farsların birinə dövlətli Farsdan birinə verir və onlar Midyanı tutandan sonra həmin məbədlərin içində bunlar atəşpərəslik məbədi açırlar. Amma çox qəribə bir məsələni də sizin diqqətinizə çatdırmaq istəyirəm ki, ərəb tarixçiləri gəlib baxıb görürlər ki, həmin içərində atəş yanır, üstündə isə ayın, günəşin işarəsi var, gümüşdən və qızıldan. Bir vəhdətlik var idi orada. Vəhdətlik vardı. Davam eləyəcəyik. Yəni, bunu daha unutmayın. Davam eləyəcəyik, amma qısa bir fasilə ayrılaq, Fariz bəlim. Və sizlə davam eləyəcəyik. Fasilə bitdi. Regionline davam eləyir. Bir daha qeyd eləyim. Biz bugün Azərbaycan arxeologiyasından danışırıq. Təşəkkür edirik, Kübrə xanım. Çox maraqlı faktlara toxundunuz və bir daha biz hər dəfə vurguluruq ki, Azərbaycan mədəniyyətlərin qovşağında yerləşən bir məkandır. Biz bunu əbəs yerə vurgulamırıq. Sən demə elə doğrudan da tarixən belə bir məkan olubdur. Amma həqiqətən burada çoxlu etnik qruplar var. Etnik qrupların hansı daha güclü olsa, təbii ki, o yerli insanlar onun mədəniyyətini götürür və onun dilini götürür. Fariz bəy, mən anonsdan əvvəl demişdim ki, sizdən davam edəcəm, amma Kübrə xanım öz fikrini tamamladı və təşəkkür edirik bir daha dəyərli fikirləriniz üçün. Buyurun, əlavələriniz var, yoxsa mən sualımı ilə Qafqaz Albaniyası mövzusu açılmışkən, doğrudan da bizim ən yararlı yerlərimizdən birisidir və biz Azərbaycanın 20% torpaqları işğal olunmamışdan öncə, xüsusən Sovet dövründə Qarabağ bölgəsini zəif cəhətlərimizdən birini deyirsiniz. Zəif cəhətlərimizdən birisi də olub ki, öyrənməmişik. Demək olar ki, məsələn, mən Milli Azərbaycan Tarixi Muzeyində şöbə müdürüm olmuşam, Arxeologiya Elmi Fond şöbəsinin. Bizim demək olar ki, arxeoloji materiallarımız yox dərəcəsində idi. Bu bizim ən zəif yerlərimizdən birisi olub. Və düşünürəm ki, elə indinin özündə də biz əlimizdə olan Qarabağ torpaqlarını yaxşı dəyərləndirməliyik. Çünki bizim orada zəngin maddi mədəniyyət abidələrimiz var. Və mən qeyd eləmək istəyirəm ki, Qafqaz Albaniyasının mədəniyyəti ilə bağlı Qəbələ şəhərində, Qəbələ bilirsiniz ki, 3 hissədən ibarətdir, Çakqallı və Qala və Səlbir abidələrində. Demək olar ki, hər üçündə Profesor İlyas Babayevin rəhbərliyindən arxeoloji tədqiqatlar gedir və orada Koreya alimləri də iştirak edirlər və yeni, müasir üsullardan istifadə olunaraq tədqiqatlar gedir. Mən özüm də bəzən o ekspedisiyada iştirak eləmişəm. Eləcə də biz... Nələrin şahid olunur orada, məsəl üçün? Yəni, orada çox böyük, yəni iri məbədin qalığı aşkar olunmuşdu İlyas müəllim. Çakqallı hissəsində aşkar eləmişdi və onu biz Azərbaycanda hələ ki, başqa bir yerdə onun oxşarına rast gəlməmişik. O böyüklükdə, sahəsi. Bəli, o böyüklükdə. Həddən artıq böyük bir məbəd. Və içərisindən də doğrudan da çox maddi mədəniyyət qalıqları aşkar oldu. Uzun müddət davam edir o tədqiqatlar. Eləcə, Səlbir hissəsində qala divarı kəsildi və qala divarının o xüsusiyyətləri bəlli oldu bizə. Və mən qeyd eləmək istəyirəm, bizim yeni, heç vaxt dövlət qeydiyyatında alınmayan, Sovet dövründə də heç vaxt dövlət qeydiyyatında olmayan bir Mehravan abidəsini tədqiq edirik hal-haz
hal-hazırda 12 hektarlıq ərazini yəni tədqiq eləməyə başlamışıq professor Qafar Cəbiyevin rəhbərliyi ilə və oradan da biz elə maddi mədəniyyət nümayəri aşkar eləyirik ki, hələ indiyə qədər heç bir ekspedisiyamızda onu yəni üzə çıxarmamışıq. Yəni bu özü məsələn deyək ki, bizə yeniliklərin hələ bizi qabaqda gözlədiyini göstərir yəni. Ona görə ilkin variantlar olur, nələr var? Bəli, hələ biz gələcəkdə bu tədqiqatlarımızı doğrudan da heç nəyə baxmadan davam elətdirməliyik. Amma bir qədər gecikir. Sözünə bir ala bilmək istəyirəm. Deməli 92-ci mən Qarabağ müharibəsi vaxtı bu Şahbulaq qalasının yaxınlığındaydım, orada xidmət edirdim. Rəhmətli milli qəhrəmanımız Şirin Mirzəyan batalyonunda. Orada o Şahbulaq qalasının yuxarı bir Tərnəkürt kəndi var, Ağdamın Tərnəkürt kəndi var. Həmin kəndin yuxarısının təpənin başında bir kilsə var idi, ağ rəngdə. Və o kilsəyə qalxan təpənin üstündəki yol var idi. Orada divarlar təpədən üzə çıxmışdı. Divarlar o təpə boyu divar gedirdi və onun hörgüsü üzə çıxmışdı. Mən ofuq soruşun ki, bu nədir var? Deyirlər, yəqin bu hansı evin fundamentidir. Belə yanaşmamız var. Amma Fariz müəllim yaxşı bilər, ermənilər 2006-da orada qazıntı aparırlar. Böyük bir şəhər aşkar ediblər, adını qorublar Tigranakert, kəndin adı Tərnəkürtdür, indi onlar sübut eləmək istəyirlər ki, Tərnəkürt ilə Tigranakert deməkdir. Adını qorublar Tigranakert, böyük dəfinə tapıblar, 12 kilograma yaxın pul tapıblar, böyük maddi mədəni dünyada aşkar ediblər, İspaniyadan, Yaponiyadan, İtaliyadan alimlər dəvət ediblər və bu hal-hazırda qazıntılar gedir. Mən bir faktı da sizin nəzərinizə çatdırmaq istəyirəm. Görünür ki, dünyada elə ziyalı insanlar var ki, özünün özündə yəni olan maddiyyatını nəyəsə bir şeyə qoymaq istəyir. Məsəl üçün, indi çox gözəl bizim Azərbaycanda da zəngin insanlar var. Otel tikirlər, nə bilim, başqa bir binalar tikirlər, ucaldırlar. Amma vaxtı ilə bir Amerikalı, bildiyiniz kimi Artur Pop, öz həyat yoldaşı ilə bərabər o İrana gedib və İranda yaşaya-yaşaya bütün Amerika, Fransa, başqa yerlərdən dəvət etdiyi arxeologlarla deməli, arxeoloji qazıntılar aparmış və 6 ciltlik böyük deməli, kitablar buraxmış 39-cu ildə. O kitablar sonra Yaponlar tərəfindən daha yeni deməli, poliqrafist xəriyyədə yenidən çap olunub. Mən də çox arzu eləyərdim. Bilirsiniz, dövlət hər şeyə pul qoya bilmir. Zəngin insanlar var. Nə olar? Onlar da öz adlarını əbədiləşdirmək üçün kömək eləsələr, daha yaxşı olar. Bizim arxeologların işləri yaxşı getdikcə, biz sənəşünasların işi yaxşı getdik. Çünki biz arxeoloji qazıntılara bağlıyıq. Özümüzdən, yəni biz uydura bilmirik qonşularımız kimi ki, hər şey bizimdir. Bura Tigranabaddır, ora nə bilim nədir. Biz eləyə bilmirik bunu. Halbuki siz özünüz bilirsiniz ki, Azərbaycan ərazisində olan xristiyan abidələri heç bir bu qonşu dövlətlərdə yoxdur. Ən çoxu bizim ölkəmizdədir ki, onun haqqında da düzdür. Yaxşı kitablarımız var. Profesor Gülçöyrə xanımın son dövrdə olduqca gözəl kitabları çıxıbdır. Sonra vaxtı ilə Fəridə xanımın tədqiqatları var idi, Profesor Fəridə xanımın. Və mən nəyi demək istəyirəm ki, bu tədqiqatları biz yenidən necə deyərlər, başlamalıyıq və yeni fikirlər, yeni tədqiqatlar, yeni fikirləri ən etibarlı mənbələrə söykənir Azərbaycan. Onu tamamilə doğru vurladınız, Kübra xanım. Məncə, burada eləşən hər kəs o fikrinə razıdır ki, nə olar? Belə deyək də, otel tik, yəni restoranlar tikilsin. Amma gəlin bu elimizə, tariximizə daha çox yatırım eləyək. Əgər bizim Azərbaycanda yaşayan özünü bu ölkənin vətəndaşı hesab eləyən insanlar, əgər istəyirlər ki, onların gələcək nəsli bu torpaqda yaşasın, onlar pulunu məhz arxeologiya elmə qoymalıdır. Elmə qoymalıdırlar. Auditoriya, buyurun. Əvvəla sizləri salamlayıram. Təşəkkür edirik, çox sağ olun. Təşəkkür edirəm sizə belə dəyərli mövzuya görə. Həqiqətən mövzu bugün Azərbaycanın aktual məsələlərindən biridir. Bildiyimiz kimi bir xalqın tarixini, mədəniyyətini onun əlindən almaq yalnız o xalqın öz tarixinə və öz xalqının mədəniyyətinə olan soyuqluğundan yanaşır, soyuqluğundan əmələ gəlir və həmin xalqın mədəniyyətini öz xalqı araşdırmayan da onu başqa xalqlar araşdırıb öz adına keçirməyə daha asan olur. Bunun üçün də biz öz xalqımızın mədəniyyətini, tarixini daha dərindən öyrənməliyik və bunu araşdırmalıyıq. Fariz müəllim öz çıxışında qeyd elədi, 2000-ci ildən daha da güclənib arxeoloji proseslər.
Çünki bu xalqın çox böyük tarixi var, həqiqətən bu torpağın çox qədim tarixi var və bunu dərindən araşdırmaq lazımdır. Çünki müqəddəs Qurani Kərimdə belə bu xalqın, bu torpağın ərazisində olan tayfaların adı çəkilir. Məsəl üçün, mən bir məsələni deyim, Naxçıvandakı Əlkəf məbədinin, Quranın Əlkəf surəsində adının çəkilməsi bu torpağın ərazilərində əvvəldən belə tayfaların yaşamasından xəbər verir. Digər bir məsələni deyim, rəst sayı, bu da Quranın müxtəlif surələrində adı çəkilir. Rəst sayını İslam alimləri bəzən Araz sayını deyirlər, çünki müəyyən yuvarlaqlaşandan sonra Araz sayı kimi və bunun sal sahilində yaşayan tayfaların o tayfaların düzdür, həmin dövrdə İslam dini qəbul etməməsi. Məsələn, 9000-in burada olmağı çox şey deyir. Bəli, hər bir şey. Düzdür, həmin dövrdə İslam dinini qəbul eləməmişdi burada yaşayan tayfalar. Lakin bu xalqın tarixidir, bunu dərindən öyrənmək lazımdır. Arxeoloji qazıntıları və bu prosesi daha da gücləndirmək lazımdır ki, Azərbaycanın nə qədər qədim tarixə malik olduğunu bilinsin. Həqiqətən də bəlkə araşdırsaq, 7000 il, 8000 il və daha çox Azərbaycan ərazisində olan arxeoloji qazıntıları tapmaq olar. Ümumiyyətlə, belə bir fikir var. Deyir, əgər bir xalqı məhv eləmək istəyirsinizsə, birinci onun mədəniyyətini məhv elə. Məsələn, bizdə də bir erməni məsələlərinə toxundu ki, onların, yəni bizim mədəniyyətin uğurlanmasına, bizim adət-ənənə, ümumiyyətlə hər şeyin özlərinə çıxma məsələsinə toxundunuz. Mən burada belə bir şey demək istəyirəm. Bilindiyi kimi İsmaili rayonunun kəndlərin bəziləri ermənilər yaşayıblar və həmin ərazidə Alban, Qafqaz Albaniyasına aid çox gözəl və qiymətli tarixi mədəni abidələr olub. Lakin həmin mədəni abidələri dağıtmaqdan ötürü bəzən ermənilərdən, məsələn, Yerevandan, Moskvadan kimlərsə gəlib, məsələn, gəlib araşdırırdı və onu aparırdı gecikən və gəlirdi, kimsə gəlirdi, soruşurdu ki, burada filan, məsələn, qəbirsanlıqda filan şey var idi, o hanı. Deyirdilər, nəm gecikən gəldilər, ermənilər apardı. Bu belə olurdu. Mən bir əlavə eləyim. Bəlkə də bu bir qədər bizim daha sülhsevər, daha humanist olmağımızdan irəli gəlirdi ki, bu bizim də onsuz da. Bəlkə də bilmir niyə uğurlayacaqlar bir vaxt bunu. 20-ci illərdə bu xüsusi 20-ci illərdə bu xüsusi bir tendensiya halında davam eləyirdi. Necə? Ermənilər şayə yaymışdılar ki, türbələrin başında qızıl var. Və deməli daşqoş qəbirlər var. Daşqoş qəbirlərin başında qızıl var. İndi biz harda əksərən yerlərdə daşqoş qəbirlərə rast gəlirik, hamısını başını sındırırlar. Və türbələrin də başını sındırıblar, türbələr də yuxarıdan uçdu mu, başlayır yavaş-yavaş, yəni oradan dağılıb tökülməyə. Yəni bu bir, necə deyərlər, siyasət, ermənilərin bir siyasəti. Bu kompleks bir məsələdir, bir xalqın tarixinin, mədəniyyətinin öyrənilməsi. Bir xalqının mədəniyyəti də onun tarixinə daxildir və yaxud bir-biri ilə olduqca bağlıdır. Mən əvvəlki söhbətimizdə də dedim ki, istər filoloq olsun, filoloji baxımdan da öyrənilən bir şey obyektivliyə əsaslanırsa, yəni alim subyektiv fikirlərə əsaslanmamalıdır, heç vətənpərvərli hisslərinə də qapılmamalıdır, yalnız obyektiv şəkildə araşdırma olmalıdır. Yəni soyuqqanlıdır. Soyuqqanlı şəkildə, obyektiv şəkildə. Əlbəttə, rus alimlərin içərisində də türk tarixini öyrənənlər olub obyektiv şəkildə. Yəni, Azərbaycanda da belədir. Əlbəttə, Azərbaycanda müxtəlif etnik qruplar var. Azərbaycan tarixində, Alban tarixində xüsusilə bu nəzərə çarpır. Amma bəzən belə bir fikirlər səsləndirilir ki, təbii ki, indi o fikirlərə gedən yoxdur. Azərbaycanda bu əsas, milli əsas Səlcuq oğuzları ilə daha çox gəlib. Belə, Səlcuq, bu möhkəmlənib, möhkəmlənib ifadəsin hardasa işlətmək olar. Amma heç elə bir şey yoxdur, elə bir məntiq də yoxdur ki, bütöv bir xalq bugün, məsələn, Azərbaycan türkcəsi ilə danışır, bu xalq 11-ci əsrdə gəlib bura, indi bütün Azərbaycan əhalisi başlayıb 11-ci əsrdə gələn tayfaların dilində danışmağa. Belə bir şey yoxdur. Əlbəttə, bu digər tərəfdən yenə tədqiqatların zəifliyidir. Tədqiqat apardıqca tarixi həqiqətlər həqiqətən də üzə çıxır. Dediyimiz kimi məbətlər, dini məbətlər var, məsələn, xanacahlar var, başqa məbətlər var, bunlar sonradan İslamlaşdı. Belə şeylər olur. Şamanlıq haqqında deyildi burada ki, bizim indiki adət-ənənələrimizin, məsələn, xeyir-şər, yas adətləri, toya və s. adət-ənənələrimizin bir çoxunun içərisində şamanlıq var ki, bugün o İslam kimi qavranılır, heç də İslamdan irəli gəlmir. Təşəkkür edirik. Yenə müraciət edəcəyik sizə. Cəhəl müəllim, Şəmkirlə bağlı danışaq, Şəmkirdə olan o qala ilə bağlı danışaq, hansı
yəni tarixi tərəfindən də və nələrin siz orada iştirak eləmisiniz? Buyurun. Şəmkir Azərbaycanın arxeoloq cəhətdən ən zəngin rayonlarından biridir. Mübaliğəsiz deyə bilərəm. Hal-hazırda Şəmkir, təkcə Şəmkir qalasında təxminən indi orada ekspedisiya rəhbəri məni yaxşı bilir, çox təəssüf ki, burada iştirak edə bilmədi. Tarix mənim iştirak edə bilmədi. Harasa 33 kvadrat kilometr ərazidə qazıntı işləri aparılır. Və o qazıntılar içərisində Şəmkir qalasının böyük bir hissəsi üzə çıxarılıb. Orada çox böyük otaqlar, hətta necədir, sexlər, müxtəlif təyinatlı zallar və s. aşkar olunub. Və hətta tarix müəllimi sonuncu görüşümüzdə tarix müəllimi mənə bildirir ki, hələ də biz qalanın qapısını tapa bilmirik. Yəni qalada işğalçıların girdiyi divarı yarıblar, oradan giriblər, oranı tapıblar. Amma qalanın özünün əsas giriş qapısı hələ tapılmayıb. Ondan başqa qalanın ətrafında böyük bir şəhər mövcuddur ki, o şəhərə hələ tədqiq edə bilməyiblər. Qalanın ətrafında olan. Qalanın böyük bir Şəmkir şəhərinin qaraqları mövcuddur. Birincisi ona görə ki, o qalanın ətrafında kənd var. Şəmkir ölü müxtariyə kəndi var və o şəhərin çoxsu artıq o kəndin evlərinin altında qalıb. Artıq o şəhər örgü mümkün deyil, onu biz itirdik. Çünki o evləri uçurmaq... Kənarlarda araşdırma formalı olar. Kənarda araşdırma formalı olar. Bir də ki... Nələrə şahid olduq həmin vaxt orada? Həmin vaxtda çox... Tapılan abidələrdən. Tapılan abidələr orada əsas da bu dəqiqə ancaq keramik. Əsas keramika tapılıb. Yəni, orada hansısa bir keramikadan başqa bir də ki, müxtəlif yazılı kərpiçlər tapılıb. Bu kərpiçlər Şəmkir qalasının tarixini gətirir. Haradasa gətirir bunlar 5-ci, 6-cı əsrdən, İramızın, Sasanlar dövründən düz 13-cü əsrə qədər. Yəni, Şəmkir qalası Monqollar tərəfindən dağılıb. Şəmkir əhalisi, Şəmkir şəhəri tamamilə yer üzündən silinib. Çünki Azərbaycanda Monqollara qarşı ən güclü müqamət göstərən şəhərlərdən Şəmkir olub. Və Monqollar şəhərin əhalisini hamısını kişilər qılıncdan keçirib, qadınlar, uşaqlar əsir aparıblar. Və ondan sonra Şəmkir şəhəri daha bir də özünə gələ bilməyib. Həmin dövrə gedib çıxır, deyirsən, həmin qala odur. O vaxtdan bəri qala atılıb qalıb və istifadə olunmayıb. Yəni, onu da o dəd gəkidə artıq necə deyirlər, yarı sala düşüb. Aydınlıq. Biz fasiləyə ayrılaq, davam edəcəyik. Fasilədən sonra müzakirəmiz çox maraqlı olacaq. Fasilə bitdi, Regionline davam edir. Bir daha qeyd edəyim, biz Azərbaycan arxeologiyasından danışırıq və xüsusilə nələri vurğuluyuruq. Burada gördüyünüz kimi, müasir dövrümüzdə aparılan arxeoloji qazıntılarla bağlı danışıq və bu məqama qədər bir çox nüanslara toxundu və xüsusilə Albaniya haqqında daha çox danışdı. Çünki bayaq da qeyd edəndiniz ki, bu bizim yaralı yerimizdir deyə bilərik. Çünki az araşdırılır və indi son illərdə çox üzərinə düşülübdür. Kübra xanım, tapılan hər hansı bir əşyanın deyə, hər hansı bir abidənin deyə, onun yaşının müəyyən olunması prosesi necə gedir? Buna da fikir edilmək istəyir. Bəli, bunda iki tendensiya var. Bir, arxeologların təyinatı, yəni onun hansı təbəqədən deməli çıxması, onu ən düzgün onlar təyin edirlər. Arxeologlar özləri. Bəli, çünki özü qazır və özü bilir. Məsələn, hər hansı bir arxeologa aparıb küçədən tapdığın bir şeyi göstərsən, təbii ki, onun əgər təcrübəsi həddən artıq çoxsa onu eləyə bilər. Amma deyə bilməz ki, bu haradan çıxıbdır, təbii ki. Amma bir də var onun sənəşünaslıq baxımı. Məsələn, o sənəşünaslıq baxımı nədir? Onun üzərində olan təsvirlərlə. Məsəl üçün, biz bilirik ki, hansı dövrdə, hansı naxışlar, məsəl üçün, keramikanın üzərində, metalın üzərində əks olunub və onunla da az-çox arxeoloji materiallar da olmaqla bərabər dəqiq onun vaxtını təyin edə bilirik. Yəni, bu cürə, iki yol var bu cürə. Aydındır. Hə, bir də... Fikir bildirməsi deyirsən... Oğlana mən cavab vermək istəyirdim. Deməli, oğlum, dünyada elə xalqlar, insanlar var ki, onlar əgər gedib bir ərazini tuturlarsa, o ərazidə keçmişdə hansı dövlətlər varsa, onların mədəniyyətini olduğu kimi saxlayırlar. Misal üçün, bugünkü Türkiyə Respublikası. Türkiyə Respublikası, yəni... Bilir ki, hansı dövrdə gəlib ora, 11-ci əsrdə, sonra özünə hansı necə bəyliklər yaradıb, sonra dövlət yaradıb, Osmanlı dövləti yaradıb və bilir ki, onun bugünkü tutduğu ərazi, böyük ərazisi Roma, Bizans və bir də Yunanların qədim şəhərlərinin üstündədir. Və onların hamısı bugünə qədər Türk arxeologları tərəfindən yenə də arxeoloji qazıntılar aparılır və onların adında da muzeylərdə saxlanılır o əşyalar. Mən deməli, Amerikada olanda New York şəhərində bir gözüm bir muzeyə sataşdı. Amerika Milli Muzeyi.
Mən çox təəccüb elədim ki, Amerikalılar bura nə vaxt gəliblər? 500 ildir gəliblər. Bunların nədir? Milli muzeyləri nədən ibarətdir? Və ora getdim oğlumla bərabər. Sizi inandırıram ki, orada ağac, ondan sonra müxtəlif metal, yəni daşlar, sonra heyvan növlərindən başqa bir şey görmədim. Amma Amerikada muzeylərin əksəriyyəti, deməli, ilk olaraq eradan qabaq 40 min il əvvəl gələn hinduların işləri bugünə qədər, baxmayaraq ki, onların çox hissəsi dağıdılıb, ondan sonra çox hissəsi itib, xalqın özü məhv edilmək dərəcəsinə gəlib, amma ona baxmayaraq, bugün yalnız onların əşyaları saxlar. Lakin elə millətlər var ki, başqa bir ölkənin, başqa bir xalqın mədəniyyəti olan bir ərazini tutanda onu yer üzündən silməyə çalışır ki, o da bizim qonşularımız və bir də deməli bizim maddi mədəniyyət abidələrimiz keçmiş Əhəməni dövründə əksəriyyəti deməli dağıdıldı və yerinə yeniləri tikildi. Aydındır. Belə şeylər də var. Yəni, onu biləsin. O ki, qaldı İslam abidələrinə. İslam abidələri bizdə demək olar ki, öyrənilməyib. Çünki İslam dövrü gələndən sonra onun çox gözəl abidələri var. Yəni, məscidlər, hamamlar, sonra mədrəsələr, sonra su məskənləri ki, bunların hamısını... Bütün bölgələrimizə hat edir bu hamısı. Bəli, bütün bölgələr. Onu elə bölgələr vardı, orada heç İslamın nişanəsi yoxdur, məsəl üçün. Orada nə qəbir daşı üzündə yazı var, məsəl üçün Lerikin kətlərində heç bir yerdə yoxdur. Elə toplumlar var ki, onların qəbirləri üstündə bir dənə də ərəb yazısı yoxdur. Bir əlavə edeyim, deməli, dünyada hal-hazırda İslam məsələsinə yəni, gəlmişkən, dünyada hal-hazırda İslam arxeologiyası ifadəsi, xüsusən də Avropada çox geniş yayılır. Çünki o dövrü qazan arxeologların özləri də İslamdan məlumatlı olmalıdırlar. Yəni, çünki qazanda nəyə rast gəlirlərsə, bu məqama diqqət yetirməlidirlər. Və hətta bu nəyələ qədər fundamental əsərlər və beynəlxalq konferanslar da keçirilir, İslam arxeologiyası. Və son zamanlar Azərbaycanda aparılan arxeoloji tədqiqatların içərisində də o dövrün tarixi abidələri, elə bizim, məsələn, Şəmkir qalası özü o dövrün abidəsidir. Məsələn, Axsu o dövrün abidəsidir. Biz Şıx Məzid xanəgahı qazırıq, o da həmin dövrün abidəsidir. Qəbələdir, yenə həmin dövrdür. Şabrandır, həmin dövrdür. Beyləqandır, həmin dövrdür. Gəncədir, həmin dövrdür. Amma biz onu kompleks öyrənməmişik. Biz elə onu bir arxeoloji abidə kimi öyrənirik. Mən nəyə toxunmaq istəyirəm? Biz bu haqda bizim verişimiz olub. Yəni, daha çox Quba məzarlığından bağlı arxeoloji qazını aparan zaman birbaşa həmin orada işləyən insanlar burada verişimizə qonaq olub və çox bir çox məqamlara toxundular. Bəzən olur ki, siz deyirsiniz, məsəl üçün, araşdırıl, bəzən lənglik var. Amma sürətlə bu işlər məncə artıq 2000-ci ildən sonra sürətlə gedir və bu nəticəsi idi ki, artıq... 40 ekspedisiya işləyir. Artıq, bəli, artıq, məsəl üçün, dünyaya bu həqiqət çatdırıldı soyqırımla bağlı. Bunun özü də bir, böyük bir inqilab idi, belə deyək. Bir də ki, xarici mütəxəssislərin dəvət olmasına bağlı birgə işə keçməzdən əvvəl, istəyirəm, farzdan, nəyə vurğulayaq? Qorunmasınla bağlı hansı şəraitdə bugün qorunulur tapılan abidələr? Ona qısaca olaraq fikrinizi bizim elə ən böyük problemlərimizdən... Bərpa işləri necə gedir? Bizim elə ən böyük problemlərimizdən birisi də bu Sovet dövründən gələn bir ənənədir. Yəni, ən böyük problemlərimizdən birisi də müasir üsullar əsasında abidələrimizi qoruya bilmirik. Və bu üsulları... Bu problemdir, deməli. Bu çox böyük problemdir. Yəni, məsələn, deyək ki, biz abidələrimizi elmi baxımdan da, məsələn, biz indi arxeologiya öz yerində, tarix öz yerində və ya etnografiya öz yerində, amma bizdə bunun kimya elmi var. Fizika elmi var, biologiya elmi var. Çünki arxeologiyanı bunlarsız öyrənmək çox çətin məsələdir. Bu məsələdə də biz, məsələn, deyək ki, hələ gecikirik. Çox böyük aparaturaları, yəni cihazları olan laboratoriyalar var Avropada. Amma çox təəssüf ki, bizdə, məsələn, deyək ki, ya yoxdur, ya da onların mütəxəssisləri, kadr çatışmazlığı var. Və, məsələn, tarixləndirmə deyirsiniz. Məsələn, Kübra xanım da o məsələyə diqqət edir. Tarixləndirmə. Yəni, tarixləndirmə, biz, məsələn, o morfoloji, nə bilim, o yerin o xüsusiyyətinə uyğun, statigrafiyasına uyğun abidəni tarixləndiririk. Yəni, tapıntıları tarixləndirir. Amma onun kimyəvi baxımdan tarixləndirməsi var.
onun məsələn deyilə fiziki baxımdan tarixləndirməsi var. Karbon 14 məsələn üsulu ilə. Amma biz onları məsələn Azərbaycan bu gün onu eləyə bilmir. Bizim ya Avropada harası göndəririk, ya məsələn deyək ki, xarici ölkələrdə harası göndərilib, yəni bunu öyrənirik. Və bu da yəni kimyəvi baxımdan və ya fiziki baxımdan öyrənilirsə, onun bərpası da yəni çox önəmlidir. Bərpası da qorunması, saxlanması, bəli. Məsələn, nanotexnologiyalar vasitəsilə deməli arxeoloji abidələri qoruyurlar. Dünyada məsələn deyək ki, o proses var. Ləngidir. Biz o məsələ məsələn deyək ki, yəni qoruya bilmirik. İnsanlar mədəni irs abidələrimizə, arxeoloji abidələrimizə diqqət eləməlidirlər. Yəni onun dağıdılmasının qarşısı bir də görürsünüz ki, hər hansı bir insanlar. Onda belə təbliğatımız zəifdir yəni, bu abidələrlə bağlı. Yəni bu orta mən məktəbdə belə, də, nəticə bağçada da, məsələn deyək ki, universitetlərdə də eləcə də bizim qanunlarımız var bu ilə qədər. Qanunlarımızı yaxşı bilmək lazımdır. Bir də görürsünüz ki, yəni heç rast gəlib abidəyə. O gələn kimi dayanmalıdır. Və adiyyəti orqanlara məlumat verməlidir ki, mən burada nəsə görmüşəm. Çünki yerin təki dövlətə məxsusdur, dövlətimizə məxsusdur və xalqımıza məxsusdur. O şəxsin, tək o adamın və ya o ailənin, yəni o necə deyərlər? Mülkiyyəti deyil, mülkiyyəti belə deyil. O xalqın mülkiyyətidir. Ona görə də məlumat verməli və arxeoloqlar da həmin yerə gəlməli, oranı tədqiq eləyib, bəlkə yeni bir şəhər çıxacaq ortalığa. Aydındır. Mən başqa şey təklif eləmək istəyirəm. Başqa bir şey. Qısa olaraq bildirin. Təbliğat. Təbliğat. Mənə belə gəlir ki, mədəniyyət naziri təbliğat aparmaq üçün insanları o şəhərə göndərib, yığmalıdır o şəhərin adamları və deməlidir, əgər bu ölkəni, yaşadığınız torpağı istəyirsinizsə, sevirsinizsə, bax bu plan filan abidələri qoruyun. Onlar, o abidələr haqqında onlara məlumat verməlidir. Bu davamlı təbliğatı gücü kitabdan da, arxeologiyadan da daha güclüdür. Və ona görə də bu təbliğatı aparmaq üçün daim insanları həmin regionlara göndərilməli burada, və onları təbliğat etməyə. Bir məqamı da vurgulayaq və auditoriya sizə tutacağım. Deməli, arxeoloji bir abidənin tapıntısı təkcə belə tariximizin tapıntısı deyil. Burada turizm inkişaf edir. Burada ədəbiyyatımız üçün yeni əsərlər ərsəyə gəlir. Burada tarixi bilirik və çox sahələrə kömək olur. Auditoriya, buyurun. Çox sağ olun bu mövzuya deməli, üst tutduğunuz üçün. Yaşadığım və fəaliyyət göstərdiyi məkanın, yəni Şəmkir ərazisinin məhz arxeoloji baxımdan, ümumiyyətlə tarixi baxımdan çox qədim bir əraziyə malik olduğunun şahidi olduq. Bu burada səslənən hörmətli ekspertlərin fikirlərindən qaynaqlanaraq, yəni müzakirələrin gedişindən belə bir abihavanın deməli qənaətinə gəlirik ki, doğrudan da tarixi abidələrimizin qorunmağımıza, öyrənməyimizə çox böyük ehtiyac var və xüsusilə də Şəmkir rayonundan, yəni Şəmkir ərazisinin öyrənilməsinə çox böyük ehtiyac var. Və abidələrimizin öyrənilməsi, onların təbliğ olunmasına təbliğat, çox böyük ehtiyac vardır. Və bu burada belə qənaətə gəlir ki, doğrudan da təbliğata bizim sizcə bir məlum olar, təbliğatımız zəifdir bu sahədə? Yoxsa yetəri qədər hesab eləmək olar mı? Əlbəttə ki, nə zəif, mən öz subyektiv fikrimi bildirmək istərdim. Yetəri qədər qiymətləndirə bilmərik. Çünki nəzərə alsaq ki, əgər biz deyirik ki, arxeoloji qazıntıların xüsusilə 2000-ci ildən bəri başlayaraq deyək ki, genişləndirilmişdirsə də, deməli, bəli, iş gedir, fəaliyyət gedir və Şəmkir ərazisində isə 2007-ci ildən başlayaraq deməli, Respublika Arxeologiya və Etnografiya İnstitutu, Mədəniyyət və Turizm Nazirliyi və regionların deməli, inkişafı İctimai Birliyinin layihəsi əsasında bu məsələ diqqət mərkəzinə gətirildi və Şəmkir ərazisində qazıntılar aparılmağa başlandı. Və mən xüsusilə qeyd eləmək istərdim ki, Şəmkir şəhər xarabalıqlarının çox zəngin maddi mədəniyyət qalıqları tapılmışdır ki, bunların içərisində numizmatik materiallar xüsusi əhəmiyyət kəsb edir. Yəni, nəzərə alsaq ki, öncə də hörmətli Kübra xanımın qeyd etdiyi kimi, hər hansı bir maddi abidə, deyək ki, qalıq tapılanda onun yaşını müəyyən etmək çox böyük yəni, lazımdır ki, onu hansı baxımdan yaşını qiymətləndirək ki, biz o dəqiq bir nəticə yəni, güclü mütəxəssis olmalısa bu məqamda, əsas bəli. Odur, bəli. Və Şəmkir ərazisindən də yerüstü təpə deyilən yerdən və mədəni təbəqə hissəsindən müxtəlif pul nümunələri, nişanları tapılmışdır ki, yerüstü təbəqə deyilən ərazidən tapılmış pul nümunələri 13-19-cu əsrlərə təsadüf edir. Bəli, məlum məsələdir ki, 13-cü əsrdə Azərbaycan Elxanilər dövlətinin hakimiyyəti dönəmində yaşayırdı və ilə Abaqa xanın hakimiyyəti dövrünə aid
bu əraziden bu materiallar tapılmıştır. 19. əsrə aid isə Rusiya İmperiyasının dövrünə aid pul nisbullar tapılmıştır. Edin. Buyurun. Çok sağ olun, teşekkür edirik. Maraqlı faktlara toxundunuz. Bir sualla müraciət edin, vaxtda nəzər alaq. Kübra Hanım, siz fikrinizi bildirin və istəyirəm Fariz Mənim və sonra növbəti ekspertlərimiz. Daha hansı bölgələrimiz var ki, bayaq Gəncə qalasını dedi, digər hansı bölgələrimiz var ki, orada vacibdir mütləq şəkildə arxeoloji qazıntılar aparmaq? Təbii ki, Azərbaycanın hər yerində biz arxeoloji qazıntı aparmalıyıq. Əsasən də Qarabağ zonasında, yəni arxeoloji qazıntılar... Ümumiyyətlə, harada aparılmıyıq heç? Onu yəqin ki, siz... Məsələn, məsələn, bir fakt deyim. Buyurun, üzr istəyirəm. Kürdistanda məşhur, deməli, arxeoloji abidə var, Udabunu deyirlər. Hətta oradan qədim insanın da qalıqları tapıldı, Udabunu Pitik adlı qədim insanın qalıqları tapıldı. Udabunu deyilən yer Qazax rayonu sərhəddədir. Və Udabunu mədəniyyətinin qalıqları Gürcistan təpənin Gürcistan tərəfində olan hissəsini tapılıb. Təpənin bir tərəfi isə bizdədir. Qazax tərəfdə də olub. Bəli, o təpənin başına sərhəd keçir. Təpənin o yüzdən gürcülər qazıblar, nələr tapıblar, qədim insan iskeletlərini, əmək alətləri, daş alət və s. muzeylərdə göstərirlər. Bütün Udabunu Pitek adından təqdim edirlər. O haqda yəqin deyilməlidir, müraciət olunmalıdır. Amma bu tərəfdə heç bir qazıntı aparılmayıb. Mən məsələn qeyd etmək istəyirəm, biz Azərbaycanın bir çox tanınan şəhərlərində Şəki. Şəki şəhəri Azərbaycanın qədim şəhərlərindən biridir, amma Şəkidə qazıntı getməyib. Şəki şəhərinin özündə. Yəni, biz onu öyrənməmişik ki, Şəki qalası, məsələn, deyək ki, Nuxa qalası da, yəni ki, orada nələr var? Onun altında Şəkinin sarayı var. Amma o sarayın ətrafında, məsələn, tədqiqatlar getməlidir. Əməl boş bir şəhər olur orada. Bəli, nə var? Məsələn, niyə o bölgədə çox diqqət eləməmiz lazımdır? Çünki biz onsuz da bu tərəfdən bəzi şeyləri itirmişik. Qarabağ bölgəsini öyrənməliyik. İndi orada tarix müəllim, daha doğrusu Təvəkkül müəllimin, Təvəkkül Əliyevin rəhbərliyi ilə Kamiltəpədə almanlarla bir yerdə tədqiqatları gedir. Amma Gürcistana yaxın bölgələrimizdə, Balakəndə, Zaqatalada, Qaxda bizim tədqiqatlarımız getməlidir. Yəni, bu məsələyə diqqət edin. Sən İrana yaxın bölgələrimizdə, mən xüsusən qeyd edilmək istəyirəm, elə Lerikin özündə, Morgan Ürgənib, nə vaxtsa, aparıb Sencermi muzeyində qorunur. Hələ çox yerlər var ki, orada bu işlər görülməlidir. Astarada, Lənkəranda, demək olar ki, bizim tədqiqatlarımız yox dərəcəsindədir. Aydındır. Bu yerlərə tədqiqat getmək. Rusiyaya yaxın bölgələrimizdə, Qusarda, Qubada, Xaçmazda, yəni bunlar vacib məqamlardır. Naxçıvanın özündə. Bəli, Naxçıvanın özündə. Naxçıvanda, məsələn, tədqiqatlar daha da gedir. Düz orada Amerika Birləşmiş Ştatlarının arxeologlarına bir yerə tədqiqatlar gedir və gözəl də orada, Vasif müəllim orada şərait yaradıb arxeologlara. İşləyirlər. Amma dediyim bu bölgələrdə, xüsusən sərhəd rayonlarında tədqiqatların geniş aparılmasına ehtiyac var. Aydın Fariz Mənim, təşəkkür edirik. Və Sevda xanım, sizin də yerişimiz yekunlaşır. Bir iki cümlə ilə fikirlərinizi öyrənək. Buyurun. Nə qənaətə gəldik? Yəni, belə bir qənaətə gəldik ki, hörmətli ekspertlərimiz də dedi, mən həm fikirəm həmin ekspertlərimizlə ki, tədqiqatlar davam eləməlidir. Əyalətlərdə davam eləməlidir. Bütöv Azərbaycan tarixidir. Yəni, o Azərbaycanın müəyyən bir bölgəsi öyrənilməyibsə, digər bölgəsinin öyrənilməsi yetərli deyil. Bütün bölgələr öyrənilməlidir kompleks şəkildə arxeologiya üstünlük verməklə, amma digər tədqiqatlar da ona köklənməlidir. Verişimiz yekunlaşır, amma xəyal müəllim, qısa olaraq zəhmət olmasa. Fikrinizi qısa olaraq bildirin və verişimizə kimaşırıq. Mən də bir şey deyim ki, bu bayaq sual verdiniz ki, hansı bölgələrə ehtiyac var? Mən qısa olaraq deyim ki, Gədəbəy bölgəsində doğrudan da bu tapıntılara, yəni qazıntılara çox böyük ehtiyac var. Orada qalasalar var. Ondan sonra klub tikililər deyilir ki. Gədəbəy rayon ərazisində. Bəli, bir çoxdur. Yəni bir deyil, bir çoxdur. Ki, bax, onlarda tədqiqatlar aparılan zaman son tunus verirkən dəmir dövrü abidələridir onlar. Yəni onlar tədqiqatdan çox böyük biz mənbələrə nail ola bilərik. Çox sağ olun. Aydın, təşəkkür edirik. Çox sağ olun. Bir kəlmədə. Verişimiz ekinlaşır. Gəncə çayda axırıncı dəfə nə vaxt arxeoloji qazını taparıb? Və orada da mənə belə gəlir ki, çünki orada çox qədim, yəni bizim abidələrimizin olan yeridir. Yenidən orada arxeoloji qazıntıları, restlərdən sonra orada aparılan... Hummelin qazıntıları var. Dəyəli ekspertlərimiz, elə bir mövzudur ki, saatlarla danışsaq, bəlkə də verilişlər lazımdır ki, biz hələ bir qədərini, bir neçə faizini danışaq. Bugün, bax, bizə ayrılan vaxt ərzində, bir daha qeyd edirəm, Azərbaycan arxeologiyasından danışdıq bölgələrimizdə hansı işlər görülüb və bu qənaətə gəldik ki, işlər görülüb və bugün də bu işlər yetəri qədər aparılır. Amma hələ bir çox görüləcək işlərimiz var. Bax,
Bu işler görmek için ise söhbət tek burada toplanan bu değerli insanlardan asıl değil. Burada her birimiz, Bayat Kübra Hanım dediği kimi, her birimiz el bir olmalıyız. Her birimiz seferber olmalıyız ki, öz tarihimizi, medeniyetimizi öğrenek ve en esas odur ki, təbliğ eləməyi bacaraq. Burada biz televiziyalarında üzerine büyük məsuliyyət düşür, büyük yük düşür. Biz de bugün Region TV olarak bak, bu işte öz öhdəmizdə neler düşür. Bugünlük bunu eləyə bildiksə, deməli öz işimizin ötəsindən gələ bilmişik. Görüşənə dək, hələlik.